Təkcə mayın 13-də vətəndaşlara qarşı onlayn yolla 35.221 manat və 2.321 dollarlıq dələduzluq edilib. Bu barədə məlumatı Daxili İşlər Nazirliyinin mətbuat xidməti yayıb. Nazirlik vətəndaşları diqqətli olmağa çağırıb. Kiber üsulla hazırlanan nömrələrdən daxil olan şübhəli zənglərə, mesajlara qarşı hər bir şəxs tədbirli olmalıdır. Danışmadan, yazışmadan həmin nömrələr bloklanmalıdır. Sizinlə danışan, yazışan Azərbaycan dilində sərbəst bilən, xarici vətəndaş, hətta Azərbaycanlı da ola bilər. Ola bilər ki, o sizin haqqınızda tam məlumatlıdır. Çünki barənizdə həmin məlumatları sosial şəbəkə üzərində olan qeydlərdən, yaxud dostlarınızdan götürüb. Tövsiyə olunan odur ki, vətəndaş şəxsi imkanlarını, varını, pulunu sosial şəbəkələrdə nümayiş etdirib diqqət çəkməsin. Cinayətkar qruplar tərəfindən profil və səhifə paylaşımları rəylər diqqətlə nəzərdən keçirilir. Dostlarınız vasitəsilə sizi kimsə axtarırsa, ehtiyatlı olun. Həmin şəxslə ünsiyyət yaratmayın. Kiber cinayətkarlıq talamalar, tək oğurluq əməllərini əhatə etmir. Sosial şəbəkələrdə dərəcəlik hallarda geniş vüsət alıb. Onlarla vətəndaş bu dərəcəlik hallarının qurbanı olub. Elşad Hacıyevin sözlərinə görə faktların təhlili göstərir ki, vətəndaşlar Instagram, Telegram, Facebook, TikTokda səhifə, kanal və platformalar üzərindən əlavə gəlir qazanmaq, sığorta ödənişləri, turist səyahətləri, mebel sifarişi, qızıl satışı, ev alqı satqısı, kirayəyə, kredit adı altında verilən yalan vədlərə inanaraq tələb olunan məbləğləri başqa-başqa bank hesablarına köçürüblər. Sonradan həmin hesablar, linklər, telefon nömrələri dərhal qapadılıb.